Salam. Bugün 11-ci sinif Azərbaycan tarixindən 17-ci paraqrafı, yəni Azərbaycan Xalq Cümhuriyyətinin xarici siyasəti mövzusunu izah edəcəyik. Deməli, AXC-nin xarici siyasətin əsas vəzifələri. Deməli, İstiqlal bəyannaməsinin 3-cü bəndində AXC-nin xarici siyasətinin əsas prinsipi kimi beynəlxalq birliyin üzvləri ilə bərabər hüquqlu, qarşılıqlı, faydalı əlaqələrin qurulması, həmsərhəd dövlətlərlə qonşuluq münasibətlərinin yaradılması nəzərdə tutulmuşdur. Yəni, bizim xarici siyasətdə əsas işimiz, əsas istəyimiz nə ola bilər ki, biz özümüzü qorumaq, bərabər hüquqlu yəni, münasibətlər yaratmaq, qonşu dövlətlərlə mehribançılıq yaratmaq. Yəni, biz durub kimisə ərazisini işğal etmək fikrimiz olmayıbdır. Biz sadəcə özümüzü qorumaq kimi fikrimiz oldu. Yəni, testlərdə də bunu görəndə mənə elə gəlir ki, ayırma çətin olmayıbdır. Birinci Dünya Müharibəsinin başa çatmasından sonra keçirilən bu Paris Sülh Konferansında AXC-nin başlıca məqsədi beynəlxalq birliyin bərabər hüquqlu üzvü kimi tanınması və Millətlər Cəmiyyətinə üzv qəbul olunması idi. Mövcudluğun ilk aylarında, yəni 1918-ci il may-oktyabr aylarında xarici siyasət Osmanlı dövlətinə meyil edildi. Niyə oktyabrə qədər? Oktyabrdan sonra birisi də Osmanlı Birinci Dünya Müharibəsində uduzur, Mudro sazişinə öz qoşunlarını çəkir. Ona görə də oktyabr ayına qədər deyilir. Sonra AXC 1918-ci noyabrından qərb dövlətləri ilə xüsusən də Böyük Britaniyaya yaxınlaşmalı oldu. Bax, bunu xüsusi vurğuluyoruq Böyük Britaniyanın. Və 1920-ci ilin yanvarında müstəqilliyin de facto tanınmasından sonra AXC xarici siyasətinin keyfiyyəti daha yeni, geniş miqyasdə yürütməyə başladı. Deməli, 1918-ci ilin noyabrın dövründə bax, Mudros Barışovun AXC ilə bağlı maddəsinə görə Əlvədə Topçubaşovun Osmanlı dövlətinə etiraz etməsi iki dövlət arasında razılaşdırmış addım idi. Birisi də Osmanlı dövlətin Mudros sazişinə çıxır müharibədə. Bu sənəd AXC-nin Osmanlı dövlətinin siyasət ilə razılaşmadığını, Azərbaycan dövlətinin milli dövlət maraqlarını bütün gücü ilə qorumağa hazır olduğunu Antanta dövlətlərinə nümayiş etdirməli idi. Yəni, keçirib burada, bax, burada da xəritə vardı. Mən diqqət getiririk xəritəyə. Deməli, Böyük Britaniya qoşunları AXC ərazisinə 1918-ci ildə 2 dəfə daxil olmuşlar. General Dennis Dirvin qoşundan fərqli olaraq noyabrda, bu avqust ayı bir də noyabr ayında. Deməli, noyabr ayında başa gələn İngiliz qüvvələri AXC hökuməti ilə əməkdaşlıq üstünlük verdilər. Və 1919-cu ilin yazında AXC hökuməti yaranmış mürəkkəb beynəlxalq şəraitdə İngiliz qoşununun qalmasına ölkənin müdafiəsində mühüm amil hesab edir və buna görə də onların Azərbaycanı tərk etməsini narahatlıqla qarşılayırdı. Paris Sülh Konferansında Qərb dövlətlərinin Qafqazda himayəçilik məsələsi müzakirəsində AXC hökuməti Böyük Britaniyaya üstünlük verdi. Bayaq dediyimiz kimi, yəni Böyük Britaniya Osmanlıdan sonra ikinci Böyük Britaniyadır, yəni əsas burada xarici siyasətdir. Bunu da xüsusi yadda saxlayın. Birinci yerdə Osmanlıdır, düz Osmanlı bu Mudrosdan sonra çıxandan sonra əsas üstünlük keçdi bizim Böyük Britaniyaya münasibətlər. Ondan sonra isə İtaliyadır. Deyir ki, 1919-cu ilin avqustunda İngiliz qoşunlarının Şimali Azərbaycanı tərk etməsindən bir müddət sonra Paris Sülh Konferansında İtaliyaya AXC üzərində himayəçilik təklif edildi. İtaliyanın AXC ilə bağlı böyük iqtisadi maraqları olsa da, onun xarici siyasətini qorumaq üçün burada kifayət qədər hərbi qüvvəsi yox idi. Və AXC hökuməti İtaliya ilə iqtisadi və siyasi əlaqələri gücləndirmək məqsədilə 1919-cu ilində, sonra 20-ci ilin əvvəlində General İbrahim Ağa Üsubovun başçılığı ilə altında nümayəndə heyətini göndərir Romaya. 19-cu ilin sonu 20-ci ilin əvvəllərində və 1920-ci ilin fevralında başa gəlmiş İtaliya hökumətinin nümayəndələri ilə AXC ordusu və hərbi donanması üçün silah sursat, hərbi ləvazımlar, hərbi texnika və geyim alınması. Bunun əvəzində isə bizim də nəyimiz var, neftimiz var. Biz də bunun əvəzində neft veririk onlara. Neft və neft məhsulları verilməsi haqqında saziş bildirir ama. Yəni biz İtaliyaya bizə silah sursat verir, hərbi ləvazımat verir, hərbi texnika verir, biz isə ona neft veririk. Və 1920-ci ilin yanvarından etibarən AXC hökuməti daha geniş miqyaslı xarici siyasət yürütməyi planlaşdırırdı. Bu məqsədlə parlament 1920-ci ilin aprelin 1-dən başlayaraq Fransa, Böyük Britaniya, İtaliya, İsveçrə, Almanya və ABŞ, Polşa, Sovet Rusiyasında diplomatik nümayəndələrin yaradılması haqqında qanun qəbul etdi. Yəni bizim səfirliklərimiz yaradılır. Qanun əsasən Paris Sülh Konferansında iştirak edən AXC nümayəndəliyi fəaliyyətini dayandırır. İndi qonşularla münasibətlərimizə baxaq, görək nə yerdədir. 1918-ci ilin mayında Cənubi Qafqazda yeni yaranmış 3 milli dövlətin, yəni Gürcüstan, Azərbaycan, Ermənistan sərhədlərinin, yəni hüdudlarının müəyyənləşdirilməsi mürəkkəbliyi səbəbindən onlar arasında mübahisə ərazilər meydana çıxdı.
Yəni belə bir problem meydana çıxdı. AXC-nin Rusiya xarici siyasət AXC-nin Rusiya, Gürcüstan və Ermənistanla mübahisəli əraziləri var idi. Əksər hallarda bu problemin iki tərəfi danışmaqla həll edilmək üçün olmadığı üçün sərhəd toqquşmalarına səbəb olurdu. Gürcüstanla bilirsiniz də borçalı da var idi. 9-cu sinifdə yəni öyrənmişik bunu. Deməli, Gürcüstan Respublikası Almaniyanın himayəsində keçirmək haqqında saziş imzalandıqdan sonra Osmanlı dövləti Almaniyanın Cənubi Qafqazda təsirinin artmasının qarşısını almaq məqsədi ilə öz protektoratlığı altında Azərbaycan və Ermənistan Respublikalarından ibarət federasiyanın yaradılmasına çalışırdı. Ermənistan bir dövlət kimi təşəkkül tapması üçün siyasi inzibati mərkəzə ehtiyac var idi. Bizə o zaman İrəvan verildi ona. Bunu da qaçılmaz acı bir həqiqət tarixi zərrə kimi qiymətləndirmişdi. Deməli, Milli Şuranın üzvləri vətənin bir hissəsinin itirilməsini faktının ölkə əhalisinə, hakimiyyətə qarşı müəyyən inamsızlıq yarada biləcəyini dərk etsələr də, amma Osmanlı dövlətinin göstərdiyi yardımın AXC-nin təşəkkürü üçün həyati vacib məsələ olduğunu da əmin edirəm. Yəni, bu şərtlə verildi ki, ermənilərə İrəvan, digər əraziləri olan diyarlarından əl çəkir. Amma Ermənistan bunu eləmir. Sonra Qafqaz konfransları keçirilir. Yəni, bu Qafqaz ölkə, Cənubi Qafqaz ölkələri, Gürcüstan, Azərbaycan, Ermənistan. Deməli, 18-20-ci illərdə keçirilir bu həmin bu Qafqaz konfransları. Bax, 1919-cu ilin aprel iyul aylarında Tiflisdə keçirilən Qafqaz konfransında Xoyskinin başçılıq etdiyi AXC nümayəndə heyəti Qafqaz xalqlarının sıx ittifaqın yaradılmasına təklif edir. Sonra 19-cu ilin iyun ayında Gürcüstan Respublikası ilə hərbi ittifaq bağlayan bu birisi də Gürcüstanda bizim müqaviləmiz var, Denikinə qarşı da həm də bağlamışdı. AXC 19-cu ilin dekabrında Bakıda keçirilən Azərbaycan-Ermənistan konfranslarında Cənubi Qafqaz Respublikalarının konfederasiyasının, yəni birliyinin yaradılmasının təklif etdi. 1920-ci ilin aprelinə bələndə Tiflisdə toplanmış yeni konfransın müzakirəsində çıxılan bu məsələ barəsində müsbət qərarın qəbulu mümkün olmadı. Deməli, Rusiyada vətəndaş müharibəsində iştirak edən bütün siyasi qüvvələr Azərbaycanın müstəqilliyinə ciddi təhlükə yaradırdı. Şimali Qafqazda Dağlılar Respublikasının mövcud olan AXC-nin Rusiyada gələ biləcək hər hansı təhlükədən mühafizə edirdi. 1919-cu ilin yazında Dağlılar Respublikası Ağbadiyyat tərəfindən hücumlara məruz qalanda AXC hökuməti onu müdafiə etməyi və ümumi düşmənə qarşı ittifaq yaratmağı nəzərdə tutmuşdu. 1919-cu ilin yayında Dağıstanın Ağbadiyyat tərəfindən işğal olunması AXC-nin şimal sərhədləri üçün ciddi təhlükə yaratdı. İngiliz komandanlığı həmin qüvvələri müdafiə etdiyindən AXC-nin onların Dağıstanından çıxarılması ilə bağlı müraciətləri cavabsız qaldı. İngilislərin AXC-yə verdikləri bütün vədlərə baxmayaraq Ağbadiyyatı da Dərbəndi də işğal etdi. Şimaldan gələn təcavüz təhlükəsi əlaqədar Nəcib Yusifəlinin başçılığı ilə parlamentin 1919-cu ilin iyununda yaratdığı Dövlət Müdafiə Komitəsi. Dövlət Müdafiə Komitəsi bütün ölkə ərazisində hərbi vəziyyət elan etdi. İki dəfə hərbi vəziyyət oldu. 1918, daha doğrusu o iyun böhranı deyəcəksin, üzr istəyirəm. İki dəfə iyun böhranı oldu. Bu hərbi vəziyyət bir dəfə də həm. Müharibə dövründə də oldu. Bu vətən müharibəsi dövründə. Deməli, 1919-cu ilin avqustunda Azərbaycanı tərk edən İngiliz hərbi qüvvələri bütün ləvazimatına və Xəzər hərbi donanmasını Sovet hökumətinə qarşı mübarizə adı altında Ağbadiyyatçılara verir. Deməli, AXC hökumətinin öz dəniz sərhədlərini müdafiə etmək məqsədilə İngiliz komandanlığının yardım müraciətlərə qismən təmin olundu. Bax, qismən sözünü yadda saxlayırıq. Ağbadiyyatçılar AXC-nin Xəzər dənizində hərbi donanma qurmasına qarşı çıxararaq onun Türkmənçə müqaviləsinin şərtlərində deyişi ziddi bu. Amma AXC hökuməti onların həmin müqavilə Rusiya ilə İran arasında imzalandığı üçün AXC-yə şamil edilmədiyini, yəni deyir ki, dəxli yoxdur bunu. Deməli, Qazarlar ilk dövrdə münasibət yəni bir mənanı olmur. Çünki ehtiyat edir Cənubi Azərbaycanda belə bir müstəqillik istəyəcəyindən. Ona görə AXC-ni tanımaqdan imtina edir. Amma ondan sonra Böyük Britaniya səylərindən sonra Qazarlar hökuməti AXC-yə qarşı iddialarına son qoyur. Və 1920-ci ilin mart ayının 20-sində, yəni Noruz bayramı günü Qazarlar İranı ilə arasında, yəni Azərbaycan xarici hökumət arasında dostluq qərarı bağlanır, de jure tanıyır bizi. İndi bizimkilər Paris sülh konfransında. Deməli, burada 1918-ci dekabrın 28-ci AXC hökuməti parlamentin Ağsaqqallar Şurası üzvlərinin iştirakı ilə Paris sülh konfransına göndərdiyi nümayəndə heyətinin təşkili müəyyənləşdi dekabrın 28-ci.
Heyet konferans, sülh konferansında iştirak edən yanaşı Avropa və Amerika dövlətlərinin AKC haqqında ətraflı məlumat təqdim etməyə yəni tanıtırmalı idi bilmək. Fransa hükümet tərəfindən AKC nümayəndələrinin viza verilməsində biraz problemlər yarandır. Ona görə 4 ay sonra gedə bildirə bunlar. AKC konferansında iştirak edən dövlətlərin 4-cü qrupuna, yəni yeni yaranmış və bir tərəf ölkələrə aid olan dövlətlər qrupuna daxil idi. Deməli, Əlimərdən Bey Tosubaşovun rəhbərliyi etdiyi nümayəndə heyəti 1919-cu il iyununda Qafqaz Azərbaycan Cümhuriyyətinin Paris Sülh Konferansına memorandumu adlı sənədi və ingilis və fransız dillərində çap etdirərək konferansın katibliyinə təqdim edib. İngilis və fransız. Sənədin 14-cü bölməsində nümayəndə heyətinin sülh konferansı tərəfindən AKC-nin müstəqilliyinin tanınacağına ümid var olduğu qeyd edilirdi. Bax, burada yenə də, yəni mənbə kimi verib bunu oxuyuram mən, olduğu kimi oxuyuram. Biz Qafqazda artıq defakto mövcud olan dövlətlərin tanınması məsələsini müdafiə edirik. Onlardan biri də müstəqil Azərbaycan Cümhuriyyətidir. Biz bu memoranduma belə bir inamla yekun vururuq ki, xalqımızın maddi qüdrəti və mənəvi keyfiyyətləri, onun əxlaqi sərvətləri və əməyə və təhsilə olan məhəbbəti qayda qanuna və dövlət prinsiplərinə hörməti Azərbaycanın müstəqil cümhuriyyət şəklində bundan sonraki süveren mövcudluğuna ən yaxşı zəmanətdir. Sonra ABŞ Prezidenti Woodrow Wilson 1919-cu ilin mayın əvvəlində AKC nümayəndələrində konferansda iştirakçının əleyhinə çıxış edir. Amma mayın 28-də heyətin başçısı Topsubaşovla görüşmək qərarına gəlir. AKC nümayəndələrinin konferansda Gürcüstan, Latviya, Estoniya, Belarusiya, Ukrayna və Şimali Qafqaz nümayəndələri sıx əməkdaşlıqları olur. Onlar birlikdə Antanta dövlətlərinin Bahat Rusiyanın bərpasına yönəlmiş siyasi addımlarının əleyhinə çıxırdılar. 1919-cu ilin sonlarında Sovet Rusiyasının hərbi qüvvələri hərbi siyasi rəqiblərinə görə Qafqaza doğru ilerləməsi sülh konferansının aparıcı dövlətlərini narahat etməyə başlayır. Müharibə zamanı yaxın və orta şərqdə yeni mövqələr əldə etmiş Böyük Britaniya Sovet ölkəsi haqqında daha çox düşünürdü. 1919-cu ilin noyabrından itibarən İngiliz Sövbə Xadimi Azərbaycan və Gürcüstan Respublikalarının müstəqilliklərinin sülh konferansı tərəfindən tanınması yəni mümkündür. Belə bir qənaətə gəlir ki, olar. Və 1919-cu ilin 20-ci ilin yanvarın 11-də Paris Sülh Konferansında Müttəfiq və Birləşmiş Dövlətlər Azərbaycan və Gürcüstan hökumətinin defakto səviyyəsində birgə tanıyırlar. İndi baxın, burada mənbə var. Bax, bu mənbə olduğu kimi necə var belə? 2021-ci ilin MİQ imtihanında düşmüşdü. Mən özümdə olmuşam orada. Deməli, orada bu mənbəni qoymuşdu. Deyir ki, bu mənbə nə zaman deyilib, harada deyilib, kimin dilindən deyilibdir. Sözümüzdə o zaman bu mənbəni tanış deyildim bu mənbə ilə. Amma təxmini hesablamama görə tapdım. Məsələn, deyir ki, möhtərəm məbuslar, may ayının 28-ci 1918-ci ildə Azərbaycan xalqı öz müstəqilini aləmə məlum etmişdir. Məlum etmiş, onu özgə millətlər tərəfindən təsdiq etdirməyin çox qayəti vardır. İstiqlalını elan etdikdən sonra bir millətlər cəmi aləmə göstərsin və isbat etsin ki, dər həqiqət kəndisinin istiqayətə layiqi vardır. Bu sürətdə onun istiqlalı təsdiq edilə bilər. Ha belə, bu 1 il 10 ay müddətində. Bax, mən bu 1 il 10 ay müddəti hesabladım. Yəni, gördüm ki, may ayından hesablayanda 1 il 10 ay gəlir çıxıb Paris Sülh Konferansına. Yəni, 1920-ci ilin yanvar ayına gəlir çıxıb. Məyyən etdim ki, bu hadisə 100% olacaq Paris Sülh Konferansında. Çıxışda. Orada da çıxış edən xoiz gibi. Və yerini də bildim ki, hətta bu Paris Sülh Konferansında. Ona görə yəni, o sualın cavabını məyyən etmək eqədə çətin olmadı. Halbuki, mən bəyənə tanış deyildim o zaman. Deməli, ha belə bu 1 il 10 ay müddətində Azərbaycan milləti öz həyatının dolanacağını Avropaya cəmi mədəniyyət aləminə məlum edib özünü öylə göstərdi ki, Avropa onun haqqını verməyə və istiqlalını təsdiq etməyə vadar oldu.